Bismillahirrahmanirrahim. Bildiğiniz kimi alemlere merhamet olan Hazreti Peygamberimiz sallallahu aleyhi ve sellem ki biz inanırıq ki alemler onun vücudunun hürmetine Allah Teala tarafından yarandı ve hemen şəxs ki şerefli olan bir peygamber ve elə bir şəxs ki Allah Teala onun vücudunu, onun varlığını, onun əxlaqını, onun dəyərlərini hər bir varlıqdan üstün təyin edib. Qurana baxsanız Peyğəmbər Xuda sallallahu aleyhi ve sellemin əxlaqını, dəyərini, məqamını necə Allah Taala ucaldır? Xatəmül Ənbiyadı sallallahu aleyhi ve aleyhi ve sellem. Belə bir şəxs Allah Taala ona bir qız övladı verdi. Hansı övlad ki, hətta onun məqamını Allah Teala Kövsər surəsində peyğəmbərə əta etdi. Biz indi vaxtımız yetməz Kövsər surəsini təhlil edək, müfəssirlərin yazdıqlarına qayıdaq. Amma həmin peyğəmbər ki, onun vücudu o qədər üstündü. Allah Teala burada Nəcm surəsində mayantıqa anil həva. Özündən bir kəlmə, bir söz deməz Hazreti Peygamber. Dedikləri in huva illa vahyun yuha. Dedikləri məhz vəhyidi Peygamber. Özündən ümmətə bir kəlmə deməyə ixtiyarı yoxdur. Həmin Peygamber o qızı barəsində buyurdu ki, Fatimə Seyyidatu Nisail Aləmin. Yəni Fatime Zəhra dünya xanımlarının xanımıdır. Dünya xanımlarının rəhbəridir. Bu kəlməni Peygamber buyurursa, deməli Allah'ın razılığı ilə dedi. Bir peygamber ki, qızı barəsində o qədər böyük məqam bildirdi, qızı olduğu için deyil, o məqamı insanlara çatdırdı. Hətta peygamber qızının məqamı Allah yanında o qədər əzizdir ki, xanım Fatime Zəhra salamullah aleyha ibadət etməkdə ayaqları o cavan yaşında bilirsiniz ki xəstələnmişdi. Hətta xanımın barəsində özünü qorumaq, naməhrəmdən qorumaq barəsində məşhurdu. Gözü görməyən peyğəmbərin yanına gəlir, xanım örtülür və o gedəndən sonra Hazreti Peyğəmbər buyurur ki, xanım onun ki gözü görünmürdü, bə sən niyə örtüldün belə, elə bil ki naməhrəmin yanında. Xanım ərz edir ki, ayata, ay peyğəmbər, onun gözü görməsə də mənim gözüm görürdü. Peygamber Xudanın o kızı o kadar məqam sahibidir ki, onun hətta xalqla olan əlaqəsi, yəni insanlara o etdiyi mərhəmət Quranda öz əksini tapır. Əl-İnsan surəsinə diqqət yetirsəniz, və yut'imuna ta'ama ala hubbihi miskinan və yetimən və əsira. Allah Taala həmin ayələrdə xanımın öz iftarını, öz ehtiyacı olduğu halda və ondan başqa yeməyi yoxdur. Bir gün fəqirə, bir gün əsirə, bir gün yetimə verir. Təsəvvür edin ki, görün xalqın qayğısına necə durduğunu Allah Subhanahu ve Teala Quranda bəyan edir və nümunə kimi göstərir. Hazreti Fatimə Zəhra salamullah aleyhanın Allah yanında abrusu o qədər olub, məhz xanım, dünyada yaşayan həmin dövrdə xanımlardan məhz Fatime Zəhra salamullah aleyha layiq görülüb. Həmin vaxtda ki, dinin hörməti abrusu bilinməli idi. Qeyri-müsəlmanlarla o ki, mübahələ olacaq idi. Həmin vaxtda dinin sübuta yetirməsi için Peyğəmbər Xuda dua etməli idi mübahələdə Nəcran Məsihləri ilə və orada amin deyənlərdən bir xanım seçilməli idi. Allah Qur'an-ı Şərifdə həmin mübarək ayədə Ali İmran surəsinin 60-cı ayəsində ki, bu fəmən hacəkə fihi, o ki, səninlə mübahisə edirlər, sən də gətir, indi biz həmin söhbətə qayıtmırıq, geniş bir söhbətdir. Həmin yerdə bircə dənə Nisa əna buyurdu. Allah burada Peyğəmbərə de olaraq ki, siz də qadınlarınızı gətirin, mən də qadınlarımı gətirirəm. Bircə dənə Fatime-i Zəhranı apardı. Yəni Peyğəmbər dua etməli idi, Fatime-i Zəhra amin deməli idi. Görün Allah yanında nə qədər bu xanımın əzəməti, hörməti var, bu amin deməli idi ki, o dua müstəcab olsun. Xanım Fatime-i Zəhra salamullah aleyhanın məqamı, İsmət məqamı barəsində
bir kəlmə Qur'an ayəsindən kifayət eləyər. Əhsab surəsinin 33-cü ayəsi ki, innəmə yuridullah liyudhibə ənkumur ritsə əhləl beyt və yutahirakum tətira. Allah təala tətir ayəsini nazil etdi ki, Allah belə istəyib bu əhli beytdən çirkinliyi günahı uzaq etsin. Bunları paç və müqəddəs qərar versin. Bu xanımın adı bu tətir ayəsində var. Yəni, o əhli beytin içində elə birincilərdən xanım Fatimə-i Zəhradır. Əlbəttə bunun içində xanımın o Ali Əbada həyat yoldaş Həzrət Əli var və balaları Həsən Hüseyn var. Və dediyim kimi xanımın məqamı o qədər yüksəkdir Allah yanında. Bilirsiniz ki, Peyğəmbər də xanım Fatimə-i Zəhranı ki, o qədər çox istəyirdi və hətta həmin kəlmələrində buyurur ki, mən əqzəbəha, əqzəbəni, hər kəs məni onu qəzəbləndirsə, elə bilin məni qəzəbləndirir. Hər kəs onu sevindirsə, elə bilin ki, məni sevindirir. Baxın görün, Peyğəmbərin sevinci və qəzəbi bağlıdır xanım Fatimə Zəhra salamullahi aleyha. İki nəfər barəsində Allah Peyğəmbəri Həzrəti Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki, mənim canımın barasıdır. Onun biri Fatimə Zəhradır. Fatimə bıdatun minni. Bir də Sətudfən bıdatun minni bi ardı tuz. Mənim canımın yarısı gələcəkdə Tuzda, Məşəddə dəfn olunacaq. Hər kəs onu ziyarət edirsə, elə bil mənə ziyarət edir. Bir İmam Rıza barəsində, bir xanım Fatimə Zəhra barəsində Həzrət Peyğəmbərimiz buyurur, mənim canımın yarısıdır. Bu xanım Peyğəmbərdən sonra çox bir az yaşadı və zamanın çətinlikləri ilə üzləşdi və o dövrdə o problemlərlə üzləşdi və haqq yanında oldu. Haq müdafiəçisi oldu. Öz vücudunu vilayət və imamət müdafiəsinə sərf etdi və bu yolda da canını fəda etdi. Və odur ki, Fatimə Zəhra salamullahi aleyha Peyğəmbərə ən əziz olan və nəhayətdə vəsiyyət elədi o inciliyinə görə məni, ay ərim, ay həyat yoldaşım Əli gizlin dəfn et və heç kəs həmin iqtidardan iştirak etməsin mənim dəfnimdə. Özün mənə qusunu ver, özün apar, özün dəfn elə və bugünə qədər də həmin o narahatçılığına görə Həzrət Fatimə Zəhranın onun qəbri məlum deyil hardadır. Bir 3-4 dənə yer ehtimal olunur, amma tam yəqinimiz yoxdur. Odur ki, bu xanımın şəhadəti münasibəti ilə mən hər birinizə başsağlığı verirəm. Allah Taala dünya və axirət bizi Peyğəmbər, onun qızı və onun balalarından ayrı salmasın.